Ermənistan tərəfi bu gün yenə də təxribat elətdi. Azərbaycanla sərhəddə atəş-kəsi pozuldu. Bundan başqa Ermənistan indi də UNESCO-nun onun ərazilərində araşdırmalar aparmasına qarşı çıxır. Üstəlik ərazi bütövlüyündən dəm vurmaqla yanaşı Qarabağ'ın qondarma statusu məsələsini də qabartdılar. Bəs bütün bunlara rəsmi Bakının cavabı nə olacaq? İrvanın sərhəd təxribatlarının arxasında nə dayanır? Keçmiş xarici işlər naziri, politoloq Tofiq Sülfüqarov publikazın Cümə söhbətinə müsahibəsində bildirib ki, Ermənistan tərəfinin sərhəddə təxribatlar törətməsi onların köhnə gəlişlərindəndir. Amma bu dəfə onu yeni tendensiyalara tətbiq etmək istəyirlər. Tofiq müəllim, bu dəfəki atəşkəs pozuntusunu sizcə İrvan hansı siyasi gəlişə hesablayıb? Bu Ermənlilərin köhnə taktikasıdır, gedişidir. Onlar Ermənistanın Azərbaycanla sərhəd boyu ərazilərində gərginliyi artırmaq üçün atəşkəs pozuntusundan səbəb kimi istifadə etməyə çalışacaqlar. Bunun da bir neçə səbəbi var. Onlar atəşkəsi müttəmaədə olaraq pozmaqla həmin əraziyə kimlərinsə müşahidəçi qismində cəlb etməyə can atırlar. Bu birinci səbəbdir. İkinci sərhədlərin demarkasiya və delimitasiya prosesinə diqqəti cəlb etmək istəyirlər. Deməli, atəşkəsi pozmaqla Ermənlərin həm də başqa məqsədləri var. Məqsəd ondan ibarətdir ki, Ermənistan Sovet dövründə olan sərhədlərini təsbit etməyə çalışır. Eyni zamanda Azərbaycanın həmin sərhədi əsas kimi götürməsinə nail olmaq istəyirlər. Beləliklə bu və ya digər şəkildə demarkasiya və delimitasiya prosesi başlasa, bu bir növ sərhədlərin qarşılıqlı olaraq tanınması kimi qəbul ola bilər. Təbii ki, Ermənlər belə düşünürlər. Bəs bəs Azərbaycanın sərhəd xətti ilə bağlı Ermənistanın mövqeyi nədir? Azərbaycanın sərhəd xətti məsələsinə gəldikdə Ümumiyyətlə onlar bizim ərazi bütövlüyümüzü tanıdıqlarını söyləyirlər. Amma Qarabağın dağlıq hissəsini istisna edirlər. İrəvanda ki siyasi rəhbərlik düşünür ki, guya gələcəkdə Qarabağın dağlıq hissəsinin statusu öz həllini tapanda onun da taleyi müəyyənləşəcək. Bu proses baş vermədən Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımaq istəmir. Eyni zamanda onların bu mövqeyi Qazağın işğal altındakı 7 kəndinə və Naxçıvanın Kərki qəsəbəsinə aiddir. Ermənlər sərhəddəki son təxribatlarla bu məsələni yenidən qabarıq formada gündəmə daşımağa çalışırlar. Beləliklə bəyan etsinlər ki, delimitasiya və demarkasiya prosesi olsun, amma Azərbaycan buna getmir. Ermənlərin niyyəti budur. Biz isə onlara deyirik ki, delimitasiya və demarkasiya texniki prosesdir. Bu prosesin başlaması üçün siyasi sənəd lazımdır. Tərəflər həmin siyasi sənəddə qarşılıqlı olaraq bir-birlərini ərazi bütövlüyünü və suverenliklərini tanımalıdırlar. Eyni zamanda bu sənədə və sənəddə yer alan nüanslara riayət olunmalıdır. Amma Ermənistan buna getmək istəmir. İrəvan çalışır ki, demarkasiya və delimitasiya qulağa xoş gələn gözəl sözlərlə ortay atsın. Digər tərəfdən öz öhdəliklərindən eləcə də Azərbaycanın ərazi bütövlüyünü tanımaq öhdəliyindən qaçmağa çalışırlar. Məs bu təxribatlar ona görə baş verir. Ermənistanın baş naziri Nikol Paşinyan deyir ki, onlar Azərbaycanın ərazi bütövlüyünü hələ 1991-ci ildə tanıyıblar. Bu da yuxarıda sadaladığım məsələnin tərkib hissəsidir. Yəni ümumi prosesdən qaçmaq istəyirlər. 44 günlük vətən müharibəsindən sonra Azərbaycanın gözləntisi odur ki, Ermənistan 30 illik işğal siyasətindən əl çəksin. Üstəlik İrəvan bunu rəsmiən bəyan etməlidir. Amma Ermənistan bunu istəmir. Hətta İrəvan Ankara ilə müzakirələr aparıb sərhədlərin açılması ilə bağlı bəyanatlar verir. Digər tərəfdən deyirlər ki, hansısa ilkin şərtlər olmasın. Yəni Ankara onlara deməsin ki, Ermənistan Türkiyəyə qarşı ərazi iddialarından rəsmiən əl çəksin. Ermənistan konstitusiyasında Türkiyə ərazisinə qarşı iddialar var. Hətta Ermənistanın dövlət atributlarında bu öz əksini tapıb. Yaxşı, türkə yolları, sərhədləri necə açsın axı? Ermənistan Türkiyəyə qarşı olan ərazi iddialarından da əl çəkmir. İndi İrəvan həmin gedişi Bakiyə tətbiq etməyə çalışır. Ermənistan indi də UNESCO-nun bölgəyə gəlməsinə qarşıdır. Bu təşkilatın bizim maddi mədəni irsimizlə bağlı Ermənistandakı araşdırmaları İrəvana hansı zərbələr vurmaq iqtidarındadır ki, onlar buna etiraz edirlər. Burda yanaşma məsələsi var. Əvvəllər UNESCO-nun mədəni irs və ona dəyən ziyanı qiymətləndirmə missiyası yalnız münaqişə bölgəsini əhatə edirdi, amma indi Azərbaycanın mövqeyi ondan ibarətdir ki, bu missiya hər iki ölkənin ərazilərinə şamil olunsun. Azərbaycanın mədəni irsi abidələri İrəvanda, Zəngəzurda, Göyçə məhalında və digər yerlərdə həddindən artıq çox idi, amma onlar ermənlər tərəfindən məhf olunub. Biz istəyirik ki, bu proses iki tərəfli olsun. Yəni hər iki tərəfi əhatə etsin. Ermənlər isə absurd iddialar səsləndirərək bildirirlər ki, guya Qarağaq'dakı erməni irsi təhlükə altındadır. Ona görə də UNESCO-nun missiyasını tək tərəfli qaydada yalnız işğaldan azad etdiyimiz əraziləri istiqamətləndirmək istəyirlər. Bu isə mümkün olan iş deyil. Avropa İttifaqında Azərbaycana aid 2 milyard avroluq proqram qəbul olunur. Bu proqramın icrası təbii ki, yerində qiymətləndirmə prosesindən sonra ola bilər. Bəs bu özlüyündə nəyi nəzərdə tutur? İstər sisteməz bu layihələrin bir çoxu işholdan azad edilmiş ərazilərə aid olmalıdır. Ona görə də bu layihələri həyata keçirmək üçün ilk olaraq həmin ərazilərdəki real vəziyyətlə bağlı məruzələr edilməlidir. Məs buna görə də Avropa İttifaqı Atətin Minsk qrupunun üzvləri, o cümlədən Rusiya bu prosesdən qaçırdı. Ona görə də həmin ölkələrin səfirləri bu ölkələrə səfər etmirdilər. Səfər etsəydilər, oradakı gördükləri mənzərə ilə bağlı məruzələr etməli idilər. Həmin ölkələrin paytaxtları isə buna icazə vermirdi. Bəli, 2 milyard avro kifayət qədər böyük məbləğdir. Amma həmin vəsaitin bizim üçün əsas əhəmiyyəti ondan ibarətdir ki, istər istəməz beynəlxalq qurumlar tərəfindən təsdiq olunmuş məsələlər rəsmiləşəcək. Baxın, Rusiyanın Fövqəladə Hallar Nazirliyi ermənlərin yaşayan bölgələrdə bərpa işləri aparır. Bu cür misalları çox gətirmək onlar, amma ermənlərin işğalından azad olunan bölgələrə getmək istəmirlər. Halbuki azad olunan ərazilərdə bu cür yardımlara ehtiyac daha çoxdur. Bundan sonra Azərbaycan onların bu siyasətini dəyişdirə biləcək. Hər halda biz görürük ki, bu istiqamətdə ilkin nəticələr var. Hətta bundan əvvəl Azərbaycana 140 milyon avro civarında yardım ayırıblar. İndi isə bu rəqəmi 2 milyard avroya qaldırıblar. Hesab edirəm ki, bu qiymətləndirmədən sonra Azərbaycana aid rəqəmlər daha da artacaq. Ermənistanın baş naziri deyir ki, sənədlərin delimitasiyası 1991-ci il xəritəsinə əsasən aparılsın. Keyr rəsmi məlumatlara görə Azərbaycan 1975-ci ilin xəritəsinə əsas götürür. Rusiya tərəfi isə 1920-ci illərin xəritələrindən danışırdı. Sizcə bizim üçün hansı dövrün xəritəsi əsas götürülməlidir? Hesab edirəm ki, Azərbaycan 1920-ci ilin xəritəsini əsas götürməlidir və Zəngəzur da bu prosesdə mövzu kimi qaldırılmalıdır. Söhbət tarixə ədalətin bərpasından gedir. Axı BMT iki ölkənin sərhədlərini 1991-ci il xəritəsini əsasən tanıyıb. Birləşmiş Millətlər Təşkilatı çox şeyləri tanıyıb, amma münaqişə göstərir ki, Ermənlilərin bizim ərazilərimizə iddiaları var. Onlar bu iddialardan əl çəkmirlər. Birləşmiş Millətlər Təşkilatı hər iki ölkənin ərazisini tanıyıb. Amma 2 il bundan əvvəl Ermənistanın baş naziri Nikol Paşinyan Şuşada cıdır düzündə rəqs edirdi. O zaman Paşinyan Şuşada BMT-nin qərarlarına hörmətsizlik nümayiş etdirərək bildirmişdi ki, Qarabağ Ermənistanın tərkib hissəsidir. Ortaya sual çıxır. Bəs sən 1991-ci ildə Azərbaycanın ərazi bütövlüyünü tanımışdın axı? Niyə belə deyirdin? Bu baxımdan Ermənilər bu mövzunu qaldırırlarsa, o zaman bizim də ixtiyarımız var ki, tarixi ədaləti bir mövzu kimi qaldıraq. Ümumiyyətlə sülh sazişi, delimitasiya və demarkasiya proseslərindən öncə olmalıdır. Bu məsələlər olmalıdır. 1920-ci ilin xəritəsi əsasında sülh sazişi imzalanarsa, BMT bizi həmin sərhədlərlə tanıyacaqmı? BMT-nin həmin sərhədləri tanımaq və ya tanımamaq hüququ ki tərəflərin mövqeyindən asılı olacaq. Yəni tərəflər arasında sərhədlər bu cür qəbul olunacaqsa, o zaman Birləşmiş Millətlər Təşkilatı da Yeni sərhədləri tanıyacaq. Burada heç bir problemi yoxdur. Sadəcə olaraq bu Ermənistanın siyasi iradəsinin əsasında baş verməlidir. Sülh sazişi də bunu təsdiq etməlidir. O zaman BMT mütləq sərhədləri 1920-ci il xəritəsi əsasında tanıyacaq. Burada prinsip məsələsi var. Onlar bizim ərazi bütövlüyümüzü tanımaq istəmirlər. Üstelik bunu açıq şəkildə bəyan edirlər ki, Bu baxımdan atətin Minsk qrupu status əldə etmək istəyir. Çox gözəl. Bəlkə də biz bu mövzuyə Qarabağın statusuna qayıdacağıq. Eyni zamanda bu o zaman baş verə bilər ki, biz paralel olaraq Şəngəcürün və Göyçə məhəlləsinin statusundan da danışmalıyıq. Bu mantiqdə əks arqument mümkün deyil. Dəyərli izləyicilər, bir videonun da sonuna gəldi. Bizi diqqətlə və sona qədər izlədiyinizə görə hər birinizə təşəkkür edirik. Hər birini Zəngəzur Azərbaycandır, Göyçay Azərbaycandır, İrəvan Azərbaycandır yazın. Xankəndi Azərbaycandır. Yaşasın Azərbaycan, Türkiyə-Pakistan qardaşlığı.